Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rəşad Dağlı qətli törətdikdən sonra polis bölməsinə gələrək cinayətini etiraf edib və təslim olub. Bunu Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şöbə Rəisi Polis Mayoru Elşad Hacıyev bildirib. Məlumata görə onlar arasında daha əvvəl də ədavət olub. Elşad Hacıyev qeyd edib. Rəşad Dağlı'nın qətli yetirdiyi şəxslə bağlı bəzi məqamlar üzə çıxıb. Qafqaz İnfonun əldə etdiyi məlumata görə, meyxanasının bıçaqladığı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev xeyli vaxt həbsxanada iyiymiş və azadlığa yeni çıxıbmış. Hadisəyə isə İskəndərin Rəşad Dağlının arxasıca söyük-söyməsi səbəb olub. Belə ki, Rəşad Dağlı İskəndərlə məsələyə aydınlıq gətirmək üçün onu görüşə çağırıb və bugün səhər saat 05:00 radələrində hər iki şəxs yaşadıkları Lökbatan qasabəsində görüşüblər. Şəxsi münasibətlər zəminində baş vermiş münaqişə zamanı Rəşad Dağlı İskəndəri bıçaqlayaraq öldürüb. Hadisəni törədən 1984-cü il təvəllüdlü Rəşad Əmrov polis tərəfindən saxlanılıb.